olan dünyada bir çox problemlər var. Bunlardan ən asılı olanlar biri ailə daxili zorakılıqdır. Hamıya salam, mən Məhməd Əli Yusif, Xaçmazdan qalxıram. Demək istəyirəm ki, bəzi ailələrdə həm qadına, həm uşaqlara şiddət böyüdür. Ailə daxilində zorakılıq çox vaxt qadına yönəlik olur. Elə bir neçə əvvəl də Leyla da bu qurbanlardan biriydi. O, həyat yoldaşı tərəfindən, qızının gözü qarşısında təəssüflər olsun ki, qətlə yetirildi. Mikrofon medianın apardığı araşdırmalar göstərir ki, Azərbaycanda son 9 ay ərzində 118 qadına şiddət göstərilmişdir. Bunlardan 85-i xəsarət almış, 33-ü isə təəssüflər olsun ki, qətlə yetirilmişdir. Aparılan araşdırmalar göstərir ki, Azərbaycanda 58 qadın öz həyat yoldaşı tərəfindən, 28 qadın öz kürəkəni tərəfindən, 8 qadın isə öz oğlu tərəfindən qətlə yetirilmişdir. Belə hadisələr rayonlarla yanaşı Bakı, Sumqayıt, Gəncədə kimi yerlərdə də baş vermişdir. Belə hadisələr biz cəmiyyətdə baş verməsin deyə BMT 1946-47-ci illərdə UNICEF və UNIFEM yarandı. Hamımızın bildiyi kimi UNICEF uşaqların haqq və hüquqları, azad yaşamalarını, UNICEF isə qadınların haqq və hüquqları, azad yaşamalarını, kişilər kimi tam hüquqlu cəmiyyətdə sosial bərabərlik içində yaşamalarını təmin edir. Həmçinin BMT-nin 134-cü paragrafının 54-cü qətnaməsinə əsasən 25 noyabr Beynəlxalq Dünya Qadınlarının zorakılığı aradan qaldırılması günü təyin edilmişdir. Bəli, səhv eşitməziz, 25 noyabr 5 gün əvvəl biz bu günü qeyd etdik. UNEFA'nın araşdırmalarında bildirib ki, Azərbaycanda 41%-dən artıq qadın öz həyat yoldaşı tərəfindən ən azı bir dəfə şiddətə məruz qaldığını bildirir. Həmçinin onlar bildiriblər ki, zorakılığın ən geniş yayılmış növü psixoloji zorakılıqdır. Mənim fikrimcə, cəmiyyətdə tarazlıq yaransa, qadına şiddət qat-qat azalar. Yox, əgər yaranmasa, sadəcə bu fəsadlar özünü biruzə verə bilər. 1. Uşaqların psixologiyasına mənfi təsir göstərməsi. 2. Cəmiyyətdə aqresiv fərdlərin yetişməsi. 3. Saydığım bu əlamətlərin gələcək nəsillərdə də özünü biruzə verməsi kimi fəsadlara gəlib çıxarə bilər. Cəmiyyətdə zorakılıq, yəni mənşət zorakılığı çox haqqda ol problemdir. Həmçinin bu zorakılıq, yəni mənşət zorakılığı, məktəblərdə də davam edir. Buna hər birimiz razıyıq. Mənim fikrimcə uşaqların psixologiyası yarpağa, böyüklərin psixologiyası isə daşa bənzəyir. Bilirəm, başınız qarışdı. Diana bunu sizə qısa bir nümunə ilə izah edir. Daş, böyüklərin psixologiyası, yarpaq isə uşaqların psixologiyası. Düzdür, daşı olmaq olur, amma çox zərər görmür. Amma uşaqların psixologiyası, yəni yarpaq, bir dəfə məhv oldu, onu toparlamaq çox çətindir. Hətta gördüyünüz kimi qeyri-mümkündür. Uşaqların psixologiyası çox həssasdır. Uşaqların psixologiyasına təzik olarsa, istər-istəmək uşaq həvəsdən düşür. Bir özümüzə həmin taliyyə yaşayan uşaqları yerinə qoyar. Axı o zaman həmin uşaqlar, yox, sən bacarmazsan, edə bilməzsən kimi sözləri təsir altında olurlar. Əziz dostum, kimlərin sənə dediyinə qulaq asma. Əsas sən öz nəfsilləşdiyindir. Sənə yox, bacarmazsan, sən işin deyil sözləri deyən insanlara sənin hər şeyə qadir olduğunu sübut etməlisən. Düzdür, ona etiraf edeyim ki, mən bura gələndə bir çox insan mənə dedi ki, sən haradan bacararsan, sən kütbeyinsən,
heç nəyi bacarmazsan, dedilər. Lakin mən nəsə qoyaq bunu bilir ağa. Keçən dəfələrdə bir ifadə eşitmişdim, bunu sizlə bölüşüm. Deyir, mən bacarmaram, bir ifadə yoxdur. Hamı bacarırsa, sən də bacarmalısan. Yox, əgər heç kim bacarmayıbsa, onda birinci ol. Gəlin sizə bir ifadəni də deyim. Həyatı sürətlə yaşayarsan, yavaş get deyərlər. Yavaş yaşayarsan, ölü kimi sən deyərlər. Gülərsən, bu nədir, dəli kimi gülür deyərlər. Ağlayarsan, dərdin səri var deyərlər. Çox danışarsan, kəs səsini də deyərlər. Su dayanarsan, nə olub, dil vurmursan deyərlər. Oxuyarsan, çox bilmiş deyərlər. Oxumazsan, savadsız deyərlər. İşləyərsən, hambal deyərlər. İşləməzsən, təmbəl deyərlər. Bir şey bacarmaq istəyərsən, sən heç nəyi bacarılməzsən deyərlər. Bacarmayanda da, sən əvvəlcədən də bilirdin ki, sən bacarmayacaqsan. Kimi sözlər deyərlər. Deyərlər, deyərlər. Əsas odur ki, dostum, sən nə fikirləşirsən, onu elə. Yoxsa onun bunun sözünə baxdı, bax, belə oldu deyərlər. Burada oturan hanım, bütün zat, sizdən bir xahiş edir. Gəlin fikirləşək. Gəlin fikirləşək. Və gözlərinizi bağlayın. Fikirləşək. Qadınların və uşaqların ailədə şiddətə məruz qalıran fikirləşək. Və sadəcə dərk edək. Ən azından bir haqqda o problem, diğer problemlərə də təsir edək. Bu problemlərə soy kəsilər. Eğer siz de zorakılığın aradan kaldırılmasını isteyirsinizsə, burada benimle bir yerde ilk adımı biz atalım. İlk adımı sen al.